Nailə xanım, sizin haqqınızda artıq ikinci şəxsin qeyd etdiyi o fikirlər diqqətimi çəkdi. Güclü xanım da deyirlər. Və kimsəyə göz yaşını göstərmir, heç kəsin yanında kövrəlmir. Sizin üçün kövrəlmək və yaxud da kiminsə yanında ağlamaq zəiflik əlamətidir? Yox, zəiflik deyil. Ağlamağı insanı tutanda insan ağlayır. Amma bilirsiniz, məndə bir xasiyyət var ki, öz ağırlığımı başqasının üzərinə tökmək istəmirəm. Hərənin öz acısı var. Hərənin öz, məsəl üçün, mən buradan durum, ağlayayım milyonlara ki, ay, məndə belə oldu, elə oldu. Mənim acımdır, mənim ağrımdır. Bəli. Mənim çəkdiyim çətinliklərdir. Və mən də onun üzərindən, üstündən gəlirəm. Niyə gəlirəm? Çox gözəl gələ bilirəm. Çünki Allah'a inanıram. Və bu dünyada nə baş verirsə, Allahın izni olmadan heç nə ola bilməz. Düzdür. Allah bizə nəsə çətinlik göndəribsə, bir sınaqdır. Və biz sınaqdan üzaq çıxmalıyıq. Üzaq mətanətlə çıxmalıyıq. Allah bizi sınağa çəkir. Və mütləq onun mükafatını verir. Mən hal-hazırda tilsimlənmiş kimi baxıram sizə. Sözün əsl mənasında o xanım da düz dedi. Sanki bir psixoloq kimi insanı ələ almağı və onu inandırmağı bacarırsınız. Biz aparıcılar da bir balaca natiqlik qabiliyyəti dolmalıdır. Özəl psixoloq deyəndə mən uzun illər ailələr, talihlər verişinə aparanda psixoloji mövzularda işləmişik. Bəlkə də onun təsiridir. Ümumiyyətlə, mənim ətrafımdakılar məndən məsləhət almağı, məndən danışmağı sevirlər. Nədənsə bilmirəm. Bilirsiniz niyə? Yenə də qeyd edirəm. Bir var ki, natiqlik qabiliyyəti, bir də var ki, özünüz dediklərinizə insanı elə inandırırsınız ki, insan bir güc hiss eləyir daxilində. Bilirsiniz niyə? Mən özüm yaşadığım, özüm hiss elədiyim şeylərdən danışıram. Doğrudan da, yəni ki, bu mənimdir, mənim olanlardan danışıram. Ona görə bəlkə də daha inandırıcı çıxır.